Vətənin bayrağı onun qürur mənbəyidir. Bayraq elə bir rəmzdir ki, millət onda keçmişini və bugününü görür. Şəxsiyyətimizi, kimliyimizi, dilimizi, dinimizi, bir sözlə milli ideologiyamızı özündə əks etdirən bayrağın Goranboy rayon icra hakimiyyəti tərəfindən hörmətsizliyə layiq görülməsi gözümüzdən yayınmadı. Belə ki, qürur mənbəyimiz olan daim zirvələrdə dalğalanan Azərbaycan bayrağı bugün Goranboy rayon icra hakimiyyəti binasının üstündə cırıq şəkildə dalğalanır. Rayona ezam olunan əməkdaşlarımızın gözündən yayınmayan bu bayraq görəsən Goranboyda fəaliyyət göstərən məmurların gözündən necə yayınıb? Məsələ ilə bağlı Goranboy rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Məsələyə heç kəs aydınlıq gətirməyərək suallarımıza cavab verməkdən yayındılar. Öhdəliyi hər kəs bir-birinin üzərinə atırdı. Sonda yalnız bir nəfər adını açıqlamaq istəməyən icra nümayəndəsi sualımızı cavablandırdı. Orada elə bir şey yoxdur. İnsan salamat bir yerində orada dalgalanır. Şahidə tapdıq. Günlar Əflatun qızı, Ayət Kükürlü, BTV.